Hoş gördük əziz dostlar. Biz bugün Lənkəran şəhərindəyik. Lənkəran şəhərinin Viravur kəndindəyik. Bir qrup sakinlərin bu kənddən bizə şikayəti əsasında biz bu kənddəyik. Şikayətləri əsasən yoldan şikayət edirlər. Onların yollarının bərbat vəziyyətdə olmasından şikayət edirlər. Biz Lənkərana gəldik, Viravur kəndinə. 4000-ə yaxın əhalisi olan Viravur kəndinin yolları bu vəziyyətdədir. Bizə ünvanladıqları şikayətdə görsənir ki, 4 kilometrə yaxın avtobus yolları var. 2 tam orta məktəbi var bu kəndin. 2 məscidi var. 5 məhəllədən ibarətdir. Və bu kəndin əsas odur ki, 30-dan çox könüllüsü Qarabağ uğrunda gedən döyüşlərimizdə qəhrəmancasına döyüşüb, bu kəndin qaziləri var, bu kəndin qəhrəman oğulları var. Onlar mənə bildirdilər ki, bir neçə dəfə şikayətlər ünvanlayıblar müəyyən orqanlara, icra hakimiyyətlərinə, lakin bugünə qədər hələ onların yolu düzəlməmişdi və bu vəziyyətdədir. Hal-hazırda operatorumuzdan xahiş edək, avtobus gəlir. Kəndin avtobusu, bu kənd avtobus yoludur. Bəli, bu vəziyyətdə avtobus və uşaqların çoxu valideynləri mənə dediyinə görə bu yolun bərbad halda olması ilə yerlərə şikayət olunub, rəsmi şikayətlər ünvanlanıb. Müəllim də indi bizə deyəcək rəsmi hara şikayətlər ünvanlanıb. Lakin bildiyimizə görə bu kəndin kənd icra nümayəndəsi Altay Həsənov. Yəqin ki, biz Altay müəllimlə də görüşəcəyik və bu kənd yollarının, kəndin yollarının bu vəziyyətdə olması ilə əlaqədar onunla da söhbət eləyəcəyik. Bələdiyyənin rəisi Kamilə Quliyeva. Eşitdiyimiz məlumata görə Altay Həsənovun baldızı olmalıdır Kəmalə Quliyeva. Mən onların ikisindən də xahiş edəcəm ki, qohum məmurlar, xahiş edirik bu kəndin yollarının düzəlməsinə. Ən azından biz durub bura gəldiyimiz kimi, siz də öz münasibətinizi bəsləyəsiniz. Ən azından siz də bu yoldan istifadə edirsiniz. Ən azından siz də bu yoldan gedib gəlirsiniz. Bu kəndin cəmaatına kömək etmək üçün əlinizdən gələni əsirgəməməlisiniz. Bugün burada kəndin sakini, müəllim bizimlə birgədir və o şikayətçilərdən biridir. Məlim, sizin bu yolla hara şikayətə müraciət eləmişsiniz? Bələdiyyədə olmuşsunuzmu, kənd sovetində olmuşsunuzmu və şikayətlərinizi ünvanlı hara müraciət eləmişsiniz? Biz qeyd olunduğu kimi biz hal-hazırda Viravur kəndindəyik. Lənkəranın ən qədim kəndlərindən biri, çoxlu ziyalısı olan və o cümlədən də ki, dövlət işlərində, dövlət quruculuğunda yaxından iştirak edən çoxlu işçisi, alimi, bütün sahələrdə çalışan vətəndaşları olmasına baxmayaraq yolun vəziyyətini görürsünüz. Lənkəranın ən böyük kəndidir Viravur? Ən böyük deyil, ancaq ən qədim kəndlərindən biridir. Və vaxtikən hələ 1923-cü ildə bu kənddə məktəb açılıb və sonraki illərdə də uzun müddət yaxın kəndlər bu məktəbdən istifadə ediblər. Çoxlu ziyalı, potensialı dövlətimiz üçün, xalqımız üçün bu kənd, bu kəndin məktəbləri, bu kəndin ziyalıları hal-hazırda Resulkan hər yerində səpələnib var. Amma gördüyünüz kimi yollar bu vəziyyətdədir. Biz keçən illəri müxtəlif təşkilatlara, o cümlədən ünvanlı hara müraciət elədiniz? Açıq yol, açıq səhmdar cəmiyyətinə müraciət elədik ki, bəs yollar bu vəziyyətdədir. Düzdür, indi uşaqlar məktəbə getmir, ancaq məktəbə gedən vaxtı yolların bu vəziyyətdə olmağından çox böyük əziyyət çəkirlər. Həm bundan əziyyət çəkir uşaqlar, valideynlər, o cümlədən də ümumi şəkildə isə təhsil böyük əziyyət çəkir. Çünki uşaqlar lazım olan səviyyədə məktəbə gedə bilmədikləri halda demək təhsilin də səviyyəsi o qədər düşür. Biz çox xahiş edərdik, əlbəttə nəzərə almalıdırlar ki, burada yaşayan əhali 4 kilometr yolu bu əziyyətlə həm maşınlarımız, həm də piyada gedən əhalimiz çox çətinlər çəkir. Və mən inanıram ki, bu səsimizə dövlətin müəyyən orqanlarından səs verəcəklər
Biz... Siz bey dediniz ki prezident aparatına da bəli, hətta, bəli, bəli. Demisiniz. Bəli. Yol, siz müəllimsiniz, siz ali təhsillisiniz. Yol mədəniyyətdir. Yol bizi məktəbə aparır. Yol bizi mədəniyyətə aparır. Bəli. Bugünkü gün bu 4000-ə yaxın əhalisi olan bu Viravul kəndinin bu yollarının bu vəziyyətdə olması həqiqətən də təqdirə layiq deyil. Mən belə bilirəm ki, buradan işlən aidiyyəti orqanlar, aidiyyəti şəxslər bu yolun düzəlməsində, bu yolun tezliklə yaxşı vəziyyətə düşməsində bizə köməklik göstərəcəklər. Biz sizin səsinizi lazımi yerlərə çatdıracağıq. İnşallah. Buradan siz dediniz açıq yol, açıq səhmdar cəmiyyətinə də müraciət eləmişsiniz və bizim kanalımız vasitəsilə buradan bizim bu kəndin 30-a yaxın, 30-dan çox. Bəli. Siz dediniz ki, Qarabağımızın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak edən bizim qazilərimiz var. Biz qazilərimizlə də görüşəcəyik, onların evlərində olacağıq. Qəhrəman oğulları var. Bizim torpağımızı bizə qaytaran qəhrəman oğullar. Elə ona, onlara rağmen, burada yaşayan uşaqlara rağmen, burada yaşayan bu insanlara rağmen bu yolun düzəlməsi tezliklə çox vacibdir. Siz buradan, cənab prezidentə, bizim kanalımız vasitəsilə necə müraciət eləmək istəyərdiniz? Əvvələn çox istəyərdik ki, Ali Başkomandan, Ali Başkomandan, dövlətimizin prezidenti cəbhədə qazandığı uğurlar əlbəttə bizi çox sevindirir. Bəli, biz bu uğurların, bəli, biz bu uğurların təsiri altında iqtisadiyyatımızda da böyük ruh yüksəkliyi gözləyirik. Bu uğurların altında biz gözəl şəhərlər, gözəl yollar inşallah görəcəyik. Ancaq bu günləri çox çətin vəziyyətdə olan Viravulun bu yollarına da bir əncam çəkməyini çox xahiş edərdik, çox arzulayardık. İnanırıq ki, beləcə də olacaq. İnşallah, inşallah, cənab prezidentimiz, aidiyyəti orqanlar sizin səsinizi eşidib, səsinizə səs verəcək. Burada biz pandemiya olduğu üçün insanları çox çıxmağa icazə vermədik, onlar öz ərzələrində bizə ünvanlayıblar. Yoldan keçən sakinlərimiz var. Siz də bir avuk kəndinin sakinisiniz mənə? Siz nə deyə bilərdiniz bu yolların düzəlməsi barədə? Kimə müraciət edərdiniz? Siz də istəyirsinizmi ki, bu yollar düzəlsin? Əsas. Onlar iş görür, böylər iş görməlidir burada. Burada iş görən təbii yok. Ki, hamımızın, azərbaycanlı olaraq, bir devlet olaraq, hamımızın son ümit yerimiz, müraciət yerimiz Ali Başkomandanımız, prezidentimizdir. İnşallah, inşallah sizin şikayətiniz tezliklə yerinə yetər, bu yollar çok gözəl olar. Biz də bu gözəl Allah yollarla yenə bu kəndə qonaq gələr. Biz də arzulayarız ki, bizim yollarımız yaxşı olsun. Bəli, siz bu yoldan hər gün keçirsiniz. Bəli. Maşın sürürsünüz. Maşın sürürəm, evə gedirəm, maşını sökürəm, maşını sökürür də, maşını. Elə yedi bir maşın sökülürdü, maşını sürmürdü ki, yukarı başa gelsen maşın kalır orada. Ya tekersin verir ya da ki alttakiler ham tökülürdü. Siz hiç bu yollar barədə, bu belediyenin reisinə, kənd icra nümayəndəliyinə, icra hakimine çok demişim, çok müraciət eləmişim, onların gücündə deyil. Rayona da müraciət olunub, rayonun da xeyri yoxdur. Hiçbir xeyri yoxdur. Siz de bu kətdənsiniz. Bəli. Et sürüm. Uşaqlar birinci növbədə uşaqlar, uşaqlar məktəbə gedə bilmir. Maşın keçir, palçıqı sapır uşağa. 10 gündən bir dənə ayaqqabı. Ayaqqabı. Üç baş palçıqlı olur. Hələ bir Allah özümüzə baxın, indi yollar qurudur, indi yaz qurur. İndi yavaş yavaş yollara girməlidir. Girməlidir heç bir yollara. Və yollar darbad vəziyyətdədir. Taksi faaliyyətlə məşğulsan, gəl bir kəlmə danışın. Yəni yollar heç darbad vəziyyətdədir. Bəli, siz də bu kəndin sakinisiniz. Bəli. Siz də bu kənddən gedib gəldiniz. Biz çox öz maşınımızla çox zorla bu kəndə getdik. Siz də burdan öz müraciətləriniz edin. Müraciət. Ali Başkomandan müraciət elədi. Yenə müraciət edirik. Yollarınız düzəlsəydi yaxşı olar. İnşallah. Allah inşallah. Buyursun. Sizin səsinizi biz çatdırarıq aidiyyət orqanlara. Hətta marşrut yox deyib Lekovoy maşını taksi bu kəndə girmək istəyir. Bir marşrutumuz da gəlib çox çətinliklə. Aşağı düş. Operatorumuzdan xahiş eləyək. Hoş gördük. Müəllim, hoş gördük. Biz sizə xoş gəldin demirik, siz bizə demirik. Siz də bu kəndin sakinisiniz. Siz bu kəndin yolları haqqında, mən həqiqətən görürəm, çox bərbat vəziyyətdədir. Siz maşınla hər gün gedib gəlirsiniz bu yolu. Hər gün gedib gəlirəm, düzdür. Mən düzün şəhərdə işləyirəm, taksi işləyirəm. Düz. Bu kəndin sakinisiniz? Bu kəndin sakinim. Şəhərə kimi mən haradasa bir 10 dəqiqə gəlirəmsə, kəndin içində mənim 40 dəqiqəm itirir. 40 dəqiqəmi itirməsəm, maşınımı itirəcəm. Məcburi. Bu variantda özünüz yollar göz qabağında.
İnşallah, inşallah biz ümid edirik ki aidiyyət orqanlar bizim çəkilişdən sonra sizin yollar inşallah düzələr və biz də sizə qonaq gələrik bu gözəl yollarda. Xatırladıram ki, axırıncı dəfə 90-cı ildə bura asfalt dəyib. 90-cı ildə axırıncı dəfə. Axırıncı dəfə 90-cı ildə. 30 il bundan qabaq. 30 il bundan qabaq. Siz də əlbəttə, siz də çox sağ olun ki, gəlmişsiniz. Bizim bu problemlərimizin həll olunmağında bizə yardımçısınız. Çox razıyıq. İnşallah bu zəhməti sədər getməz. Biz bir media olaraq bu bizim borcumuz. Gəlmək, sizin problemlərinizi dövlət başçımıza çatdırmaq, aidiyyət orqanlara çatdırmaq. Biz sizə təşəkkür edirik ki, bizi axtarırsınız, tapırsınız, öz şikayətlərinizi ünvanlayırsınız. Çox sağ olun. İnanır o zəhməti sədər getməz. İnşallah, inşallah yerinə çatacaq, hər şey qaydasında olur. Sağ olun. Oldu, siz də sağ olun.